Assalamu alaikum dostlar, size ben Murat Mortal ve bugün Forces bildiğimiz telefon oyuncusu Şeyh'le kompo oyuncusuyla vs atacak. İnanın ki destek gelecek ve eğer çoklu destek gelirse böyle videolar çok çıkacak ve Forces veya Şeyh'in çoklu videoları çıkacak veya başka oyuncu biri videosu çıkabilir. Biz başladık. Ben de çok da danışabilmeyeceğim çünkü yani o kadar profesyonel değilim. Ama komentlerde sizin desteğinizi istiyorum. Eğer çoxlu beğeni ve destek gelse çok memnun olurum dostlar. Ben burada şey her ikisi de böyle diyeyim. Size tanışım ne oynuyorlar? Bu Forces telefon oyuncusu. Şey ise çok güçlü bir kompüter oyuncusu belli dostlar. Nefemin selim ki bütün kanlaş vesaire oyuncular 7-0 galip olmakla bütün kompüter oyuncuları hamsını udmakla galip gelir. Burada her ikisi de Deagle oynayacak. Yani olsa birinci round'da yani Deagle oynayacaklar. Görek ne olacak? Namik burada atık verip oynayarak oynamak istiyor ama İlgar biraz yani Şeyh yakınlaşmak istiyor. Proje. Her ikisi de taktikle oynuyor. Bağlı oynuyorlar, açık oynuyorlar, bilinmiyor. Dostlar bir de komentlerde yazın. Her hamısı güçlü oyuncudur ve kimleri VS'de görmek istiyorsun? Mesela Şeyh'le Zahansız adamla mesela Forces'le kimlensin? Aha burada Uji Deagle vs Atlı'la göre hansı kafa atacak burada. Aha Namik artık rush elemeye başlıyor ama İlgar yani Şeyh alana girmeye başlıyor artık, alan tutur. Daha sonra Şeyh vurabilirdi ama alınmadı burada Şeyh. Şeyh burada Şeyh Uji beden vurmaya başlıyor. Hem de ki İlgar yani Şeyh branjelet aldı. Yani benim sesim o kadar da yakışı olmasa da esas oyun güzel olacak ve burada Namik vurabilirdi ama burada neyse interneti belli İlgar burada ilişti. Ha güzeldi. İşte artık VS atabilirler ve burada Namik çok güzel bir zirveyle beden vurmaya çalışıyor ama burada İlgar vurabilirdi ama yine de alınmadı. Şeyh göreğinize akırıncı alanda dealer akırıncı alanda var bir şey kafa atandı. Ve burada Namik Karuş da Forces güzel bir kafa atmakla önce birinci round'u götürür artık. Türey ne yapacak Forces? Ya akırınızı alandı. Burada her ikisi de utmak da var, utmak da var. Yani bilmem olmaz. Han. Hoho Forces. Burada M8 SS7 yine Deagle'sı var ama Baraklı'da ki İlgar yani Şeyh Deagle almaya başladı. Çünkü neyse ikinci round. Öyle bir pompalı olacak ama Deagle aldı. Veya pulu azdı veya ay yok pulu az değil. Çünkü kask alıp, branjet alıp vesaire. Dostlar eğer 1000 takipçi olsa söz veririm ki size 1000 söz veririm prosta yani kamerayla reaksiye lazım yani kamera yerine danışa danışa yani bu oyunu mesela danıştıracağım ya az buçuk geleceğim öyle diyeyim Rusça diyeyim size. Aha bu defa göre İlgar bazaracak mı ben burada Namik M800 SS7 ile kovatma bazarır karoş. Böyle bir zerbe çözemezdim aslında Namik'ten. Ya Namik mesela kızışı böyle bir yani burada İlgar göre Şeyh Neter kızışacak burada. Yani ben inanmıyorum ki İlgar böyle bunu bırakır. Çünkü İlgar hamını udan adamdı. Yani ben onu yaxşı tanıyorum. Yani ben ondan bir defa oynadım. Ele güzel oynadı. Yani ele bağlı oynuyor. Oy prosta. Yani Namik'in böyle zerbesi ben şoka saldı. Yani Allah hakkı yani. Başa çıkmıyor mu? Oyunda da. Ve burada her ikisi de Deagle oynamaya başlıyor. Çünkü Deagle'lar neyse yakışa hasar yani HS atma olan ona göre de her ikisi de Deagle'a atar. Hem de ki ben böyle hem Forces hem de Şeyh her ikisi de Deagle'a yakış ama burada M800 de atma başlıyor Namik. Şey. Heyecanlı Allah. Belki de Şeyh çok heyecanlı da ona göre yani. Ama bazaracak ben inanırım ki bu oyunu yakışı ki İlgar o da. Bence Namik o da, İlgar da o da. Her ikisi de yakın oyuncudur, her ikisi de yakın oyuncudur. Yani birbirlerini de tanıyabilirler, tanım edebilirler ama her ikisi de çok süper oynuyor. Yani ben bildiğim en güçlü telefonla en güçlü kompüteri salmışım. Ve burada şey kafa gördü Eagle. Güzel zırbeyle başa çattırır Namik'e. 2-1. Yani 1-2. 2-1, 1-2 yani iyi şey dostlar. 2-1 Namik hele odur. Ama göreyim Namik bu cevabını verebilecek mi? Belki 300 hasarı var artık. Gördüğünüz gibi
Şeyh'in. Dostlar komentde yazın görək hansı oyuncunu dəstəkləyirsiniz, Şeyh yoxsa Forces? Çox maraqlı olacaq oxumaq. Dostlar bir də hansı oyuncunu bu videoda görmək istəyirsiniz? Komentlərdə yazmağı unutmayın. Hətta Kentasinsin oyuncu ilə məsələn ya Şeyh'i ya da Forces'i salatdıra bilərəm də, yəni sala bilərəm, oynaya bilərlər hər ikisi. Görək nə edirlər. Bu oyun bilinəcək hansı oyuncu çox güclü oynayır və vurdu. Abik! Kafa atır qarır. Frost çek. Fufufu. Yoy yoy. Hello, hello zər böyle. Burada yani inanmazdım ki böyle bir kafa koyar. Yani çünkü hesap oldu bir dəqiqə şeyh yani bir dəqiqə şeyh yani cavabsız koymayacak bunu. Cavabını verəcək. İnanıram ki cavabını verəcək bu şeyh. Naimik artık burada Deagle'la məşq elətdirməyə başladı ama Bilgar ya 100% səbirdir. Yani həyəcanlıdır. Mən onu başa düşürəm vallahi. Yani o çok həyəcanlıdır bir dəqiqə. Ürəyi bir dəqiqə döyünür it kimi. Oy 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 qorruş. Şeyh kafa attı burada təccülə ama bilmem iki güllədir yoxsa təccülə ama məncə təccülədir çünkü məndə bug olur həmişə. Yani məndə çok bug olur. Şey 3-2 İlgar bu dəqiqə çox həyəcanlıdır. Yəni mən onu başa düşürəm. Bu dəqiqə yəni kompüterlərdə bilirsiniz. Şeydə hamı deyir ki, "Ay yox, kompüterdə nə var ki, mişka götürsəm elə dartırsan yuxarı." Yox, ondan deyil, qaqır. Orada buz qoyma var. Pompa götürüb vurmaq var. Elə də asan deyil dostlar. Yəni hassiyyəti falan çox çətindir. Qəşəng Namik burdan ürək göndərdi mənə. Öpürəm Namik. Sağ ol qardaşım. Sadəcə müqayisə eləmək çətindir. Yəni mən bilmirəm ki, vuracaq. Hər ikisi də round götürməyə başlayır. Oy oy oy. İlgar vura bilərdi amma alınmadı. Bəli dostlar. Oy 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 oy. Namik hücum eləyirdi amma alınmadı yenə. Forces. Ay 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 forces. Hu hu forces yenə rush eləməyə başlayır amma burada Şeyh görək necə Şeyh o tərəfdən vurmağı bacarır amma oy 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 alınmadı. Forces vuracaq yoxsa Ova qəşəng Şeyh. Bros. Halal, halal. Yani belə bir zərbə gözləməmişim. Ay Allah Şeyh. Ya yani, mən bilirdim ki burada Şeyh olacaq çünki burada sürətli oynama bacardı və öz oyunu o daha doğrusu öz oyununu göstərdi. İlqar burada yani Şeyh. Oy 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 oy. Burada hoca mən taktik bilirəm Şeyh deyəcək. Yani burada 100 fight Deagle oynayacaq. Mən onu bilirəm. Şeyh, Şeyh, Şeyh alınmadı. Deagle vurmağa ama Forces da vura bilərdi pompalı ilə ama alınmadı. Forces daha doğrusu pompalı ilə oynamağı bacarır indi bir dəqiqə. Yani nəsə pompalıya vurulub bu Forces. Aha burada deyəsə Şeyh vuracaq bəli. Şeyh vuracaq bəli. Mən ona başa düşdüm ki bu buzu qoyub riski vuracaq. Getdi. Əla İlqar qəşəy Şeyh. Ama məncə Namik yani Forces bunu cavabsız qoymaz və cavabını verər. Və burada Şeyh artıq hücuma getməyə başlayır. Burada Namik pompalını götürür və burada bağlı oynamağa çalışır. Artıq Forces. Forces, Forces. Hələ ki danışmağa bir şey yoxdur. Çünki maraqlı hələ bir şey yoxdur. Aha Forces burada vura bilər. Deagle alınmadı burada Şeyh. Nəsə vura bilmədi pompayla. Guardian içində keçərə vurdu amma burada Şeyh vura bilərdi. Cəhdiyə baxın siz. Cəhdiyə baxın necə vurur və burada Forces vura bilərdi amma alınmadı dostlar. Şeyh arxa tərəfdən vura bilərdi gözəl amma alınmadı. Şeyh burada vura bilərdi amma alınmadı yenə. Forces vura bilərdi amma Şeyh bunu qoymadı. Kafa qoydu Şeyh qəşəng. Prosta can basırdı bir dəqiqə Forces. Forces burada can basırlar ki kaskı yoxdur gördüyünüz kimi. Hasar sayıldı ama ölmedi Forces. Aha deyəsən burada Şeyh aparmağı bacaracaq çünki artık ama Forces aparır. Oy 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 oy. Comeback elədi Forces. Kaskı dağılsa da yenə də Forces bu oyunu apardı yani bu round apardı çok güzel. Fuhuhu oy oy 4-4 en kırgın moment. Hasarı görə en çok Forces'dir yani Namik'dir.
Forces orada ifade elədi. Görəyin nə edəcək Şeyx. Burada rush elədi mən burada Şeyx. Sırazı baş götürdü bəli. Sırazı baş götürdü. Yəni gələn kimi getdi var. Oy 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 5-4. Bəli, hazırda görə də Şeyx qabaqdadır bəli. Görək Namiq bunu cavabını verəcəkmi? Və ya ifadə eləyib kafasını da aldı. Bəli, burada pet öz petinlə şəkil çəkdirir. Deyəsən yox, fotosu şey eləyir yoxsa nə eləyir? Bəli, artıq Şeyx ilə Namiqin vs-i başladı və yəni burada 5-4 tuta bilərdi, amma yenə kafa gedəmədi. Oy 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 oy, Forces-in kafası sayıldı bəli, amma nə deyir? Şeyxin kafası sayılmadı. Bəli, 54 kafa vurdu amma saymadı, amma Forces round götürdü. Ay aman. Yenə də kim qabaqdadır? Bəli, Forces qabaqdadır. Bəli, artıq Şeyx ilə Forces-in vs-i yenə başladı. 5-5-dir round, uca 10-cu rounddur bəli, uca. Yəni belə saysaq da. Namiq burada Deagle oynamağı bacar və Ilgordo burada Deagle oynayacaq çünki axırıncı raundlardır, yəni burada raund vermək olmaz bu dəqiqə. Şeyx, Şeyx görə burada rush edəcəkmə və burada Namiq arxı tərəfdən pompadan qorumağı bacardı, amma yenə də Şeyx özünü qorumaya bacarır və kask azalır biraz, amma yenə də Şeyx görə kafa vura biləcəkmə, 54 kafa vurdu, 54 idi yoxsa 57 idi, bəli, amma kafa atdı yəni. Oy oy oy, oradan Forces vurmaq istədi amma yenə də Şeyx özünü qorumağı bacarır və burada Deagle ilə vurmağı bacarır, amma yenə də Namiq oturub pompa ilə vurmağa çalışsa da yenə də İlgar yenə də özünü qorumağı bacarır və burada Deagle ilə vura biləcəkdi, amma yenə də Namiqə dəymədi nətərsə. Bəli, oy oy oy, Şeyx burada vura bilərdi amma yenə də alınmadı. 5-5-di round və görək kim, hansı oyunçu bu yarışmanı, yəni bu yarışmanı deyəndə bu VS-ni kim götürəcək, yəni yarışma zatda olmasa da yenə də bu görək kim bu roundu götürəcək. Şeyx Forces. Şeyx burada vura bilərdi amma yenə kaskı sayılmadı. Kaskı bütün dağılıb da amma yenə də sayılmadı. Ay ay ay, bədən götürür burada Namiq. Forces bədən götürür burada. Round götürmək üçün götürdü. Ya Forces ilə Şeyxin vs-i başladı və 6-5 round və İlqar burada, yəni Şeyx artıq ağac qaqan götürməyə başladı. Görək ağac qaqanla nə oyun göstərəcək. Pompalı ilə vura bilərdi amma İlqarın canı azalır. Bəli, İlqar yəqin ki, dəqiq, yəni Şeyx burada can basacaq amma yenə də Namiq qoymur və bəli qıpqırmızı başlar, sayılmır yenə. Şeyxin bəxti gətirmir bu dəfə. Nəsə, burada qıpqırmızı kafaları saymır, mən də görəm. Oy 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 oy, qarış. Prosta 6-6, shot 6-6. Shot 6-6. Ən güclü telefon oyuncusu və ən güclü komputer oyuncusu 6. Prosta. Əfigit. Və başa düşmürəm kim uzacaq bu roundu. Qalib olan qalib olur. Kim yalanlarsa o da yalanlar. Axırıncı round. Forces və Şeyxin vs-i. Shot 6-6. Dimolaşı Şeyxin hər şeyi var amma Forces ancaq pompalıdır. Dostlar burada rush eləməyə başlayır Şeyx amma yenə də Forces can basır yoxsa nə gizlənir. Aha, bizim arxasındadır və burada bəli Forces görə Şeyx deyincək. Hər iki oyuncu çox güclü oyuncudur amma Forces vura bilərdi amma alınmadı bəli dostlar. Ən qırğın moment və burada kim vuracaq, kim vuracaq? Hadi kafanı vurun. Oy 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 oy. Burada İlqar desəm roundu götürmək istəyir amma yenə də Namiq can basır. Oy xarroş. Bəli, burada Şeyx bədən götürdü çünki Forces bədən vurmuşdu, ona görə də bərabərədir. Bəli, hər ikisi də yaxşı oynadı, çox gözəl oynadı, çox gözəl oyun göstərdi bizə. Halaldır yəni. Yəni Şeyxə də halaldır çünki ən güclü telefon oyunçu olmaq çox da asan deyil. Nəysə dostlar, bugünlük bu qədər. Əgər video xoşunuza gəlsə, like və komentdə bildirməyi unutmayın. Takip atmayı unutmayın dostlar. Kim, inşallah bir də Forces və Şeyxi kimlə VS-də görmək istəyirsinizsə, komentdə yazmağı unutmayın. Hamısını oxuyacam. Ən çox komment olanı bəlkə onu adamı tapacam. İnşallah bəlkə də Kənata sənəsən 13-ünü taparaq sizi VS-də elətdirəcəm. Sağ olun, salamat qalın. Öpürəm, amızı öpdüm.